Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizlərlə velosiped hazırlayacaq. Kardondan və həsir ipdən ibarətdir bu velosiped. Hazırlamaq istəsəniz, buyurub videomuzu sona qədər izləyə bilərsiniz. Bunun üçün bizə kardon və belə həsir ip lazım olacaq. Əlavə olaraq bəzək üçün belə mirvaridən, yəni metravoy mirvari deyirlər, paramirvari və güldən istifadə edəcəm. Gülün modelin fərqi yoxdur, istədiyiniz bir güldən istifadə edə bilərsiniz. Əsas olaraq kardon və ip lazımdır. Öncə təkərləri kəsəcəyik. Təkərimizi dairə formasında kəsdik. Və içini də yumru formada kəsib çıxardacaq ki, tam təkərə bənzəsin. Bu hissəni kəsib götürəcəyik. İndi isə kardonumuzun üzərinə ipimizi doluyacaq bu formada. İp uzun olduğu üçün sizə maneçiliyi törədəcək. Belə qısa-qısa kəsib sonra doluya bilərsiniz. Bir-birinə yaxın formada doluyun ipi. Yəni arada kardon görünməsin. Bütün hissələri iplə bu formada doluyuruq. Daha sonra təkərin orta hissəsi üçün belə diş çöplərindən istifadə edəcəyik. Bunu göstərəcəm. Formada bütün çöpü iplə doladıqdan sonra bu hissəyə yerləşdirəcək. Mən bu formada 3 ədəd çubuq hazırladım. İndi isə orta hissəyə yerləşdirəcəm. Çubuqlarımın uzunluğu 7 cm oldu. Yəni əvvəlcə siz təkərin içini ölçün, ondan sonra çubuqları kəsin. İstəsəniz belə, əgər təkərin içi böyük olsa, belə çöplərdən də istifadə edib kəsə bilərsiniz. Bir çöpü mərkəzi hissədən yerləşdirdim tam ortadan, digərini onun üzərindən, üçüncünü isə yəni bu formada etdik ki, çox üst-üstə olur, ona görə bu formada yerləşdirəcəyik. Və təkərimizin bu hissəsinə mən mirvari yapışdırmaq istəyirəm. Başqa bəzək aksesuarlarını da istifadə edə bilərsiniz. Son olaraq isə bu orta hissəni birləşən hissələri biz iplə bərkidəcəyik. Həm görünüş olaraq gözəl görünür,
həm də daha möhkəm olur. Eyni ölçüdə 2 ədəd təkər hazırlayacaq. Bu, velosipedin arxa təkərləridir. Və ön hissə üçün 1 ədəd nisbətən böyük təkər kəsəcəyi hazırlayacaq bu formada. Yəni, ikisi eyni ölçüdür, digəri isə nisbətən böyükdür. İndi isə velosipedimizin təkərlərini və digər hissələrini birləşdirmək üçün bizə belə uzun çöp şişlər lazım olacaq. Yenə eyni qaydada Yəni, üzərini iplə dolayacaq. Bu qaydada sona qədər doluyuruq ipimizi. Son olaraq mən ipin bu hissəsinə mirvarı yerləşdirmək istəyirəm. Bu formada bir mirvarı yerləşdirəcəm. Bəzək aksesuarı kimi bunu vura da bilərsiniz, vurmaya da bilərsiniz. Sonra ipi sona qədər doluyum. Və biraz da mirvarin üstünə çıxsa daha qəşəng görünür bu formada. Bu çubuğumuzun uzunluğu 20 santimetrdir. Və bu formada çubuqlar hazırladıq. 14 cm, 18 cm və 8 cm. Bu bir çöpdən ibarət deyil. Buna isə 4 ədəd çöp şiş qoydum ki, biraz qalın olmağını istəyirəm. Bunun kimi nazik olmağını istəmədim. İndi isə velosipedimizin hissələrini birləşdirəcək. Amma öncə gülümüzü yerləşdirmək üçün balaca səbət hazırlayacaq. Mən səbət üçün belə plastik qabdan istifadə elədim. Fərqi yoxdur. Kağız qutulardan da istifadə edə bilərsiniz. Plastik stəkandan da olar. Bunu da üzərinə eyni qaydada bu həsir ipdən dolayacaq. Bu formada sona qədər iplə bəzəyəcəyik. Və mən hazır bir ədəd məndə başqa bir plastik qab var idi bəzəmişəm bu formada. Yəni, eyni qaydada bunu da bəzəyirik. İki təkəri bir-birinə bitişdirmək üçün 12 cm uzunluğunda iki çubuqdan istifadə edəcəyik. Bayaq saydığımız çubuqlardan əlavə 2 ədəd lazım olacaq bizə 12 cm uzunluğunda. Bunlar 2 təkəri bir-birinə birləşdirmək üçündür. Digər çubuqlar isə ümumi velosipedi qurmaq üçün lazım olacaq. İndi isə digər təkərimizi birləşdirəcəyik. Daha sonra səbətimizi yerləşdirəcəyik.
Daha sonra en büyük çubuğumuzu, yani 18 cm olan çubuğumuzu bir ucun büyük tekere, diğer ucunsa küçük tekerimize birleştireceğiz. Digərini də eyni qaydada bu formada birləşdirəcəyik. Mən velosipedimizi bu formada hazırladım. Çubuqları 2 ədədin yan tərəfdən vurduq. Ondan sonra böyük təkərədə 2 ədəd çubuq yapışdırırıq bu hissələrdən. Və onları kiçik 8 cm-li çubuğumuzla birləşdirdim. Çubuqların dəyək uzunluğunun videonun açıqlama bölməsində qeyd eləyəcəm. İstəsəniz buyurub baxa bilərsiniz. İndi isə göllərimizi yerləşdirəcəm. Bu formada yerləşdirəcəm. Lakin istəyirəm ki, tərpənməsin. Ona görə bir neçə yerdən kleyləyəcəm. Velosipedimiz tam hazırdır. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, növbəti videolarda görüşənə dək.